Ayaqlar niyə üşüyür? Bəzi insanların aşırı, yəni həddindən artıq ayaqları üşüyür. Buz kimi olur. Bunun da bir neçə səbəbləri var. Birincisi qan dövranının pozulması. İnsanın ayaqlarının qan dövranı pozula bilər. Həmçinin ola bilər insanda B vitamini, B12 vitamini çatışmazlığı, dəmir çatışmazlığı olsun və ayaqlar bu səbəbdən üşüsün. Ümumiyyətlə qanın tərkibi keyfiyyətli olmayanda anemiya deyirik. Yəni qan azlığı nədir? Qanın tərkibində müəyyən maddələr çatışmır. Qan azlığı, qanda hemoqlobin çatışmazlığı, bunlar, qidalı maddələr kifayət qədər periferiyə ötürülmür. Bu özü də üşümə yaradır. Həm bütün bədəndə, xüsusən də ətraflarda, periferik hissələrdə. Və üçüncü səbəb yaxşı hərəkət etməməkdir, uzun müddət oturaq halda qalmaqdır, kifayət qədər hərəkət etməməkdir, idman etməməkdir, ayaqlarını, əllərini tərpətməməkdir, əllərin, ayaqlarının, əzəllərinin hərəkətə gəlməsi, çoxlu gəzmək və s. Bunlar özləri əli, ayaqda qan dövranını inkişaf elətdirən amillərdən biridir. Bir də ki, stres və gərginlik. Bəzi insanlar çox stresə, gərginliyə məruz qalır və stres nəticəsində damarlar yığılır və beləliklə ayaqlar, əllər üşüyür.